Salam, hər vaxtınız xeyir olsun. Mənim bu çıxışım İsmail Zalov haqqında olacaq. Deməli, mənə bir məlumat daxil olubdu prezident aparatından. Deməli, yüksək vəzifədə çalışan bir şəxs, hansı ki bu yaxınlarda prezident aparatından işdən çıxarılıbdı. Deməli, o şəxs mənlə əlaqə saxlayıb və mənə bildirib ki, İsmail Zalov məhz paşa evlərin killeridir və ailəyə çox yaxındır. Və bu haqda mənə elə bir məlumatlar göndərib ki, adam bunu eşidəndə dəhşətə gəlir. Deməli, İsmail Zalov kimdir? Bu, prezident aparatında Dövlət və Qanun redaksiyasının Xarici Əlaqələr Şöbəsinin rəisi və hüquq ekspertidir. Hüquq eksperti. Əslən Nehrəmdən olan İsmail Zalov, Killerliklə bərabər məhz Azərbaycanda bir çox iş adamlarına kırışalıq eləyir. O iş adamlarından biri də həmin şəxsin mənə verdiyi məlumata görə məhz ilin iş adamı olmuş dələduz, maşennik, mağara adamı İbrahim Nehrəmlidir. O İbrahim Nehrəmli ki, Ari Paşayevlə birlikdə banklara 1 milyard 200 min dollar pul attılar və bugünə kimi də o pulun sorğu-sualı yoxdur. Həmin pullara mən dəfələrcə çıxışımda demişdim ki, məhz həmin pullara İbrahim Nehrəmli özünə də Arif Paşayevə də villalar tikdirib, həmin pulu aldıqda həmin pulun yarısından çoxsu həmən keçibdir məhz Mehriban Əliyevanın prezidenti olduğu Heydər Əliyev fonduna. Məni heç kim dinləmirdi və bu məlumatı mənə verən prezident aparatından çıxardılmış şəxs onu bildirir ki, məhz bu işlərdə kırışalıq edənlərdən biri də məhz bu həmin Zalovdur. Zalov yox, Zəhirmarov. Deməli, bu Zalovun hara çalışdığı məlum deyil. Həmin şəxs mənə şəkillər də göndərib, adam dəhşətə gəlir. Bilmək olmur ki, bu şəxs hara işləyir. Baxın, bax bu şəkildə siz görürsünüz. Bu Ramiz Mehdiyev, ermənilərin kürəkəni olmuş Ramiz Mehdiyevin əlini sıxaraq oyla poz verir. Hansı ki o Ramiz Mehdiyev məlum oldu ki 5-ci kolondu və vurulub vəzifədən uzaqlaşdırıldı. Amma bu günləri də Zalov öz işindədir. Baxın, digər şəkildə siz görürsünüz ki bu adam keçmiş DTX naziri Mədət Quliyevin yanındadır. Mədət Quliyevlə poz verir. Baxın, mən sizə digər şəkil göstərirəm və bu şəkildə siz görürsünüz ki bu Kamaləddin Heydərovun yanındadır. Naxçıvan klanının ağsaqqallarından biri. Bunun özü də Nehrəmli olduğu üçün məhz Kamaləddin Heydərovdur, Rövnək Abdullayevdir, Daxili İşlər Naziridir. Bunlarla sıx əlaqədədir və konkret olaraq bu adamın bir missiyası var. Haqqını tələb edənlərin, haqqını israrla bu hakimiyyətdən istəyən şəxslərin şərriyib həbsxanalara doldurmaq. Və həmin şəxs mənə bildirib ki, bu yaxınlarda Savetski sakini var. Onu şərrətdirib Bandaddelin əliylə tutdurub. Bu adamın hər yerdə iş verənləri var. Yəni kimlər ki bu hakimiyyətdən öz haqlarını tələb edir, həmin insanları tutdurur, türmələrə doldurtdurur. Baxın, mən sizə digər bir şəkil göstərirəm. Yəni bu İsrailli kimdirsə onun yanındadır. Baxın, bax bunun yanında dayanıb İsraillinin poz verir. Baxın, bunun geyiminə baxın, bax İsrail paltarında. Deməli, bu adam Ermənilərin kürəkəni Ramiz Mehdiyevə çalışıb. Bu adam İsrailə çalışıb. Nəyə görə bu günləri DTX naziri olan Əli Nağıyev bu şəxslər haqqında bir tədbir görmür? Və ən maraqlısı, həmin bu şəxs Dələduz, Zalov, baxın mitinglərdə israrla, baxın, bax bu mən sizə video göstərirəm, baxın, həmin bax bu şəxsdir, Zalov, baxın, baxın, baxın. Bu deməli mitinglərdə insanları hansı ki mitinglərə çıxırlar, 7 may mitinginə çıxmışlar, onları navotka verir və onları tutdurub həbsə atdıran şəxsdir. Baxın. Həmin bax bu şərəfsiz Zalov. Deməli, əlsən vətənlərim, nə baş verir? Azərbaycan bu günləri qalıb iş verənlərin, killerlərin əlində. Və bunların da mən hər zaman deyirəm çıxışlarımda deyirlər ki, bəs sən nəyə görə region adı çəkirsən? Mən region adı çəkmirəm. Naxçıvan klanına aid olan Nehrəm mafiyası, hansı ki bu günləri məhz gömrük komitəsini özəlləşdiriblər. 27-28 dənə general var. Və o generalların çoxsu da
Həmin komitənin sədrinin məhlü şəxsi, əmisi oğlu, dayısı oğlu və buradan gəlir çıxır İbrahim Nehrəmli və onun qardaşı hansı ki diasporanın sədri idi Nazım İbrahimov. Uzun illər Azərbaycanın diaspora sədri olmağına baxmayaraq bu şəxs ancaq o şəxsi mənafeyini güdmüşdür. Və bu günləri məlum olur ki Nazım İbrahimov vurulubdur, onun 3 milyonluq bağı əlindən alınıbdır, Nizami metrosunun yanındakı mərmərli yeni tikilmiş Novostroykası əlindən alınıbdır və nələrisə nələrisə əlindən alınır. Bəs nəyə görə sahib qardaşı bu günləri həbs olunubdur? Və həmin, bax, mən sizə bir şəkil göstərirəm. Həmin bu zal oldu, baxın, ayaq üstə dayanıbdır, oturan İbrahim Nehrəmlidir. Digər isə onun həbs olunmuş qardaşı sahibdir. Deməli, bu günləri hakimiyyətdə olanların çoxu, 90%-i yaltaqlar, məhtaqlar, killerlər və işverənlərdir. Və Zalov, mən sənə buradan səslənirəm. Sən və Arif Paşayev nə qədər ki bu dəradız İbrahim Nehrəmliyə kırışalıq eləyəcəksiniz, mən sizdən əl çəkən döyürəm və həmin şəxs mənə digər videolarda göndərəcəkdir, digər faktlar da göndərəcəkdir və həmin faktları mən bütün mətbuat vasitəsilə bütün Azərbaycan xalqına çatdıracağım. Sağ olun, salamat qalın.